Ne görmüşü belki. Kaçtığımı da göster rahat bak. Bu da kaçtığımızdı bak. Instagram izleyicilerimi hiç görmedi. Buyurun yeniden bakalım. Yani kokteylini çok rahatçı. Hiç göstermeyen model. Bak sizlere tenzim edeceğim sizlere. Çok süper bir modeldir. Tuba hanım katı. Bakın böyle model. Keçin avlandığında sizlere növbeti. Verda firmasından olan özelliklerinde. Hansı ki 42'den 48'e bir de 48'den 55-70 manat olanlar arasında belki 38 razmer olan cimlerimiz de var. Hatta orada dersimiz de var 38 razmerde. Murat balamı yormayın. Yok, eti yormuruq. Murat balamı yormayın. Qızane hanım yazır. Yok, başlı. Mən sizə təqdim edim. Naburad, mən motivasiya alıram. Yorum da. Ayrıca ben yazımda tutacağım. Ona kadar ben size buradan flaşlardan göstereyim. Çok sağ olun Güzane hanım. Allah sizi korusun. Rühenciz hanım da burada da. Tutun beni ne gir. Allah çarpın. Ha, düzeldebildi. Bəli, əziyyətlərə dəyərmiş. Baxın, belə super Verda firmasından modelimizdir ki, baxın, mock. Çox sağ olun, təşəkkür edirik. Sizlərə təqdim edirik. Belə dvoyka modelimizdir ki, üstündən belə buluz modelimizdir. Ali baba, təşəkkür edirik. Çox sağ olun. Çox superdir. Bu da altdan onun belə makaronka. Baxın. Qafve sarfa modeldir ki, çox super bir modeldir. 42'dan gəlir bir 48'e qədər, bir de 48'dan 54-56'ya qədər ölçüləyinə. Hər nə almışsınızsa Tərənə xanım, xeyirli olsun, xeyirli nə giyinəsi inşallah. Toya falan rahat giyinə biləcəyiniz bir modeldir. Çox super bir model sizlərə təqdim edirəm. Asla hissəsi tor parçadandır. Kesin aldı, indi isə növbəti modelinizə. Yox, Nərmin xanım işləyir. Modeliniz var. Dondu, hə? Bu da Murat. Sadə don modeldir sizlərə təqdim edir. Bax, 42-dən 56-ya qədər ölçülərlə görünür. Atlasdan qolunun kənarı Tiger Animal Print. Üstünün dizaynı da qəşəngdir, fərqlidir. Bəli, çox super, qeyri-adi bir modeldir. Baxın, burada belə. Murat, səni salamlayırlar və ağıllı bala, Allah səni qorusun deyirdi. Biz sizi salamlayırıq, baxın. Sabah-sabah sizlərə belə gözəllikləri təqdim edirik, baxın. Qolların kənarı Chanel düymələrlə çox super modeldir. Parçası maslını dağıtılan parçadandır. Sizlərə təqdim etdik. Keçid alırıq indi isə. Maşallah, mallarımız hamısı təqdim ortalıq. Canını saxlayacaq Qızanə xan, bəli. Günay xanım, qiymətləri bilinmir. Çünki indi çıxıb da canlıda Karpkadan. İnşallah gün ərzində bəlli olacaq. Siz bəyəndiyiniz modeli skrin eləyin. İnstagramımıza və yaxud da WhatsApp nömrəmizə ataraq Nəzirə xanımdan soruşa bilərsiniz. Tək qalmışsan, ne Murat sən? Ver, mən tutum istəyirsən, kömək edəm. Yox, tutum. Baxın, bu da növbəti cəstimizdir, xanımlara təqdim edək, baxın. Üstü villur, altı tafta. Bayaq buna oxşar başqa model çıxmışdı. Tafta yubqadan, koftası da ki, villur parçadandır. Baxın, buradan tafta parça ilə balanlar, ön hissədən qaşlarla. Çox beşəkdiyə bu da. Baxın, koftanın kənarı da belə tafta parçadandır. Bəli, çox super modeldir. Hmm. Baxın, ön hissədən belə düymələr. Düymələr də villur deyə, bax. Villurdur, bəli, yaxınlaşdırır. Düymələr də belə villurdandır, qəşəkdir. Çox super bir modeldir sizlərə təqdim edir. Bu da onun belə dəst kimi sizlərə arxasından da təqdim edir. 42-dən 52-yə qədər ölçülərindəndir bu modelimiz. Keçid alıram növbəti modelə. Görək burada bombaya təqdim elədik, bu belə qədər.
Yəqin ki, verdəki seri gəlib, hə? 52-yə qədər gəlib. 42-dən 46-ya, 48-dən 54-ə. Hə, 54-ə. Və bu da çox sevilən modelimizdir. İlkan xanım, qiymətlərimiz gün ərzində bəlli olacaq. Bu gəlir qutarır, gəlir qutarır. Salam, xeyr yox, biz ondan deyirik, 28 filialımız. Gəlir qutarır, gəlir qutarır, 48-dən 56-ya qədər. Ölçülərləndir, baxın, çox super bir model. Böyük ölçü. Sinə burdan çiyin hissələr, tor parçalandı. Üzərində baxın, belə qaşları ilə. Böyük ölçülərdir. 48-dən 56-ya qədər. Bu da qolunun kənarı, rezinkadan. Çox super modeldir. Bu sizə tanış modeldir. Çox sevilən model libaslardandır. Keçid alıram, indiysən növbəti modelimizə. Burada başqa. Maşallah, Murad, sənin təriflərin deyamır. Çox sağ olun. Xanımlar ələ. Bir xanımımız yazıb ki, veşilkasız göstərsin, tələsməsin. Yox, narahatım. Onsuz bir qutumuz qalıb. Son bir qutudur, bəli. Bu o modelin biraz fərqlisidir, hə? Biraz sadəsidir. Bunu da təqdim edir. Bunun önü belədir, bax, göstərək xanımlarımıza. Belə bunun da ön səsi bu şəkildir. Sadəcə olaraq qaş dizaynı fərqli modellərdir. Baxın, maşallah, gününüz olsun, təşəkkür edirik. Rahat toylara falan alıb giyinə biləcəyiniz super bir modeldir. Sizlərə təqdim edirik, baxın, buradan qaşları, qolunun kənarı. Çox super bir modeldir sizlərə təqdim edirik. İpey Atlas'dan da, baxın, əkli hissəsində təqdim edirik sizlərə. Çox sevilən modellərdən də. Bayaqçındandır, hə? Bayaqçındandır. Deyil, birinci çıxandandır axı. Birinci çıxandandır. Yəqin ki, iki seridir ya da ölçü ikidir. Xanımların istəyir üzərinə gəlir, yəni hər biri iki seridəndir. Yəni ki, bol çeşidlərləndir. Bu şey başqa təqliliyidir. Gözəl dəstdir. Yubqal dəstdir, hə o? Tamam, geldim. Geldim, bir dakika. Sizlərə super bir modelimizi sizlərə təqdim edirik. Görün, necə də rahat bir modeldir. Baxın, arxa hissədən sizlərə təqdim edirəm. Maslinin stilet parçadandır. Baxın, ön hissədən isə belə ipi atlasdan printi iləndir ki, çox super modeldir. Burada da belə qaş detallarıyla 42-dən 56-ya qədər ölçüləri iləndir. Bu da ətiyimizin bel hissəsi rezinkadan. Ön hissədən koftanın printini görürük düymələrində. Çox rahat bir kofta modeldir. Belə, baxın, həmçinin dəsli olaraq da sizlərə təqdim edir. Böyük ölçüləri dinlən xanımlar üçün, ad günləri, kokteylini, çıxışlar üçün çox super bir modeldir. Tədbirlərə falan da rahat-rahat giyinə biləcəyimiz tam fəsilinə uyğun, uzun qollu, baxın, belə bir dəst modeli sizlərə təqdim etdik. Keçid alıram, indi isə növbəti modelə. Bu da çox super bir modeldir. Üçlü modelimizdir bu bizim. Baxın, üçlü dəst giyinməyi sevən xanımlarımız üçün çox rahat bir ətək dəst modelidir. Bu, məncə bunundur bu dəqiq. Çünki fərqli-fərqli parçalardır. Onu öyrək. Baxın, belə qolları, kənarını sizlərə təqdim edirik. Belə biser qaşlarlandır, çox super bir modeldir. Bu da ön hissələrini sizlərə təqdim edirik, düymələrini. Həmçində onun altdan belə bir mayka modeli var, qara mayka. Bu da Expos. Ünvanımız yerləşir, 28 may, Bülbül prospekti, 58 pan. Baxın, pambıl dağıtılan parçadan, ön hissədən, kəmərinə. Baxın, belə kəmər detallı, buradan düymələrlə çox super bir dəst modeldir. 42-dən 52-yə qədər ölçüləri iləndir. Sonra bu da... Bu da, baxın, belə şalvar giyinməyə sevən xanımlar üçün kokteyl çox əlverişli, yufqa brüt gibi. Bir dənə başqa istəyirsən, veşolka belə ərdim, mənə bunda da yanmıyor günü. Veşolka? Bəli, bunu başqa veşolkaya as, mən vaxta belə bunu təqdim edəcəm. Baxın, belə bir modelimizdir, yaxı hissədən.
flor parça ilə gül printləridir. Baxın, qara saplarla qaşlar var üstündə. Çox super modeldir. Buradan belə şifon parça ilə örtüsü var üstündən. Qollarının kənarına qədər gedir həmin o print. Çox rahat modeldir. Bu da qolun içində. Ünvanını yazıb sabitləyə bilməyəcəm. Bu da hanımlar həmin o modelin, baxın, belə yubka bruki formadadır, kokteylidir. İstəsəz, sizlərə bunu da belə təqdim edim, sonra dərs göstərəm. Baxın, belə şifon parça ilə üstündən örtülüdür. Baxın, bel hissəsi rezinkalı, çox rahat bir modeldir. 42-dən 44, 46, 48, 50-dir. Hətta bax, əlimdə tutduğum 46-dır, amma 50-yə polnu gedir, rahat durma. Baxın, dəst formada da tuturam sizlər üçün, görəsiniz, çox super bir modeldir sizlərə təqdim etdiyi bu modeli. Sür, keçir alıram üzvizə, bəli, növbəti son modelimizə. Bax, bu laf gözəl bir modeldir ya. Yarı pambıq masının stresi tapılan forma, burada isə ön hissədən aşağı belə tafta parçalandı ki, burada da balan gedir, üzərində badamı qaşlarla, çox super bir modeldir. Yəni, praktik modeldir, qeyri-adi bir modeldir ki, qiymətləriniz gün ərzində bəlli olacaq. Mağazamızda mövcuddur. Baxın, belə model arxa hissədən zamokla çox rahat bir model oxşuyur. Exposlar çox sevilən modelimizdir. Baxın, Expos firma. Burada da Malajorjun qarov printindədir. Xırda qarov printindədir. Ön hissədən tigr rüsumkalar görünür. Baxın, belə arxa hissədən. Bunun var, o yəqin o bir modellərdir. Baxın, belə bir model, ön hissədən qara kantlarla gedir, çox super bir modeldir. Arxa hissədən baxın, belə tor parçası, astarı tor parça, özü isə belə küpurlandır. Çox super modeldir, 42-dən 50-yə qədər ölçüləri iləndir sizlərə təqdim edirik. Qollarının kənarına baxın, belə qara parçalar, düymələrlə, çox superdir. Bunlarımız da yay formaları da var idi, hər rəngi ilə çox sevilən modelimiz idi sizlərə. Bu modelimizin günlə qırmızısı çıxıb, amma mağazıda deyəsən... Qarası çıxdı, həm qırmızısı. İki seyirli, sevilən modellərdən Mavro firma, baxın. Swarovski qaşlarla gül, belə var, detal ön hissədə, arxa hissədə zamokla. Çin isə pliyetikli, həm iş yolu giyinə bilərsiniz, həm kokteylin kimi giyinə bilərsiniz. Çox super bir modeldir, ön hissədən də baxın, belə razveziyləndir. Sizlərə təqdim edirik ki, gənc kilolu xanımların da daha çox sevilən modelidir bu modelimizdir. Hansı ki sizlərə təqdim etdiyim model, baxın, çox rahat bir modeldir. Bunun qiyməti 165 manatdır. Bunun bu rəqbun rəngləri çıxıb, bura zümrüt yaşlı rəngi çıxıb, qarası çıxıb, karışıb çıxıb, deyəsən olmalı. Bəs, üstüdür bu. 6 ilə bilir. 6 vilur üstündən də şifon parçadan çox super bir modelimizdir. Gül detalı inandır. Pək, pək, pək. Əcəb maldır, super. Özü gül istəsəz bura da taqa bilər. Firma özü bura taqa bilər. Firma özü bəli, istehsal belədir. Çox super bir modeldir. Yaba bu. Gedici bunlar 42-dən 48-ə qədər gəlir. 48-li gedici 50-52. Baxın, belə 54, baxın, super bir modeldir. Qollarını sizlərə təqdim edirəm, belə açıqda formadır. Sadəcə qara rənglər deyil, gördüyünüz kimi. Hər gün yox, amma hər həftə yeni mallarımız olur. Sinir, lacivət rənglərdə belə salam, Qumru xanım.